Xəbər bələdçisi kanalına xoş gəlmisiniz. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri belə videolara şikayət və dislike ata bilməsin. Hər kəs bir dəfə Qarabağ Azərbaycandır yazsın. Xankəndindəki terrorçu rejimin tanınmış figurlarından biri, qanunsuz erməni silahlı birləşmələrinin sabiq komandanı, general-leytenant Mikayel Arzumanyan həbs olunub. Az-Avropa Birliyi Akkom Ermənistan mediasına istinadən xəbər verir ki, İrəvandan Xankəndinə yönələn Mikayel Arzumanyan 2 saat əvvəl Vardeniz rayonunda saxlanılıb. O, Xankəndinə mitingə gəlirmiş. Mikayel Arzumanyan Ermənistan İstintaq Komitəsinin sanksiyası ilə tutulub. Mikayel Arzumanyan ermənilər arasında qorxaq general kimi tanınır. Qarabağlı ermənilərin silahlı birləşmələrinin başçısı Cəlal Harutyunyan 2-ci Qarabağ müharibəsində raket zərbəsinə tuş gələrək ağır yaralanandan sonra Mikayel Arzumanyan komandan təyin edilmişdi. Saat 20:00 ermənilər Laçın vasitəsilə gediş-gəlişi dayandıracaq. Bundan sonra onlar Azərbaycan tərəfin Laçından yan keçməklə çəkdiyi yeni yoldan istifadə edəcəklər. Bu barədə Qarabağ separatçılarının liderləri bildiriblər. Onlar yeni marşrutun mühafizəsi üçün Rusiya sülh məramlılarının yerləşdiyini təsdiqləyiblər. Xatırladaq ki, yeni yolun ümumi uzunluğu 32 kilometrdir ki, bunun da 22 kilometri Azərbaycan ərazisindən keçir və bu hissə 10 gün öncə istifadəyə verilib. Lakin Ermənistan ərazisində 10 kilometrlik yol yarım ildən sonra hazır olacaq. Bu səbəbdən Azərbaycan tərəfi əlavə olaraq daha 4,7 kilometr asfalt yol çəkib. Ermənilər bu yolla Ermənistandakı mövcud torpaq yola çıxa biləcəklər. Ermənistan-Avrasiya İqtisadi İttifaqına üzv olan ölkələrin idxal potensialından istifadə etməklə, İranın sözü gedən birliklə imzaladığı müqavilədə nəzərdə tutulmayan məhsullarının ittifaqın bazarlarına təkrar ixracına imkan yaradır. Telegraf.com xəbər verir ki, bunu siyasi ekspert Elçin Mirzəbəyli deyib. Ekspert Ermənistan və İran arasındakı iqtisadi əlaqələrdəki son gəlişmələrə diqqət çəkib. İranın Ermənistandakı səfiri Abbas Soxuri avqustun 27-sində yerli mediaya açıqlamasında bildirib ki, 2022-ci ilin ilk 6 ayı ərzində İrandan Ermənistana ixracın həcmi 37% artıb və 560 milyon ABŞ dollarına çatıb. Onun sözlərinə görə Ermənistan İranlı iş adamlarına Avrasiya İqtisadi İttifaqına üzv olan ölkələrin bazarlarına 6-7 min adda məhsulu güzəşli tariflərlə ixrac etmək imkanı yaradır. Səfirin sözlərinə görə bu o deməkdir ki, İran güzəşli gömrük rüsumlarından istifadə etməklə Ermənistan ərazisindən Avrasiya İqtisadi İttifaqına 6-7 min adda məhsul ixrac edir. Səfir bildirib ki, İran Ermənistan vasitəsilə Avrasiya İqtisadi İttifaqına ixracını 2 dəfə artırmağı planlaşdırır. Bu isə o anlama gəlir ki, İrandan Ermənistana ixracın artması ilə bağlı göstəricilər Ermənistanın idxal potensialının hesabına baş verməyib. Yəni 37% artım Avrasiya İqtisadi İttifaqı ölkələrinə Ermənistan vasitəsilə edilən ixracın göstəricisidir. Ermənistan ərazisi İran üçün güzəşli tariflərdən yararlanmaq üçün tramplin rolunu oynayır. Ermənistan isə ona Avrasiya İqtisadi İttifaqının üzvü kimi təqdim edilmiş güzəşlərdən İranın yararlanmasına imkan verməklə, əslində həm Gömrük İttifaqı və Vahid İqtisadi Məkan haqqında müqavilənin, həm də Avrasiya İqtisadi İttifaqı haqqında müqavilənin bir sıra müddəalarının tələblərini pozur. Belə ki, Avrasiya İqtisadi İttifaqı ilə İran arasında imzalanmış müvəqqəti müqaviləyə əsasən, bu ölkədən ittifaq ərazisinə 500 adda məhsulun güzəşli şərtlərlə idxalı nəzərdə tutulur. Amma İranın İrəvandakı səfiri 6-7 min adda məhsulun Ermənistan ərazisi ilə idxalından danışır. Belə anlaşılır ki, Ermənistan hamam suyu ilə özünə dost tutur. Yəni, Ermənistan Avrasiya İqtisadi İttifaqına üzv olan ölkələrin idxal potensialından istifadə etməklə, İranın sözü gedən birliklə imzaladığı müqavilədə nəzərdə tutulmayan məhsullarının ittifaqın bazarlarına təkrar ixracına imkan yaradır. Nəticədə həm İranı razı salır, həm də ticarət dövriyyəsində mənfi saldonun qismən də olsa azaldılmasına nail olur. Avqustun 26-sında Laçın şəhəri, Zabux və Sus kəndləri Azərbaycanın nəzarətinə keçən kimi Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq sözü gedən ərazilərin ən qısa vaxtda elektrik enerjisi ilə təchiz edilməsi üçün təxirə saslanmaz işlərə başlanılıb. Az-Avropa Birliyi.com xəbər verir ki, Azərenerji tərəfindən Laçın şəhərində ermənilər tərəfindən tamamilə dağıdılmış mövcud yarımstansiyanın ilkin bərpası istiqamətində fasiləsiz işlər görülüb. Əraziyə transformatorlar lazımı avadanlıq və texnika gətirilərək cəmi 4 sutka ərzində sürətlə iş aparılaraq ölkə enerji sistemi ilə əlaqələnmiş sistem şəbəkəsi yaradılıb.
Nəticədə Laçın şəhəri, Zabux və Sus kəndlərində Azərbaycan işığı yandırılıb. Hazırda paylayıcı şəbəkənin bərpa edilməsi üçün Azərişıq əməkdaşları Laçın şəhəri, Zabux və Sus kəndlərindəki hərbi və mülki obyektləri enerji ilə təmin edib, digər zəruri tədbirləri həyata keçirir. Ötən gün Bakıda ev sahibi tanımadığı qadının onun evinə cadu etdiyini təhlükəsizlik kamerasından görüb. Hadisə ilə bağlı faktları Yeni Sabah AZ-a təqdim edən zərər çəkən Kamran Bağırov bildirib ki, cadu etmək istəyən qadın onların qapısının ağzına gələrək əlindəki kuklanı yerə atır. Kuklanın qolları kəsik, ayaqları burulmuş olub. Kəsilmiş qollara karandaş yeridilib. Boynu zəncirlənib və saçları arxadan düyünlənmiş şəkildə olub. Mövzu ilə bağlı Yeni Sabah AZ-a danışan, Rusiyada yaşayan məşhur Azərbaycanlı ekstrasens Zəhəddin Rzayev cadunun var olduğuna inandığını bildirib. Əvvəlcə məsələnin dini tərəfindən, sonra isə fəlsəfi tərəfindən danışacağım. Çünki bunun elmi tərəfdən təsdiq olunmuş izahı yoxdur. Quranın Bəqərə və Fələq surəsində cadular haqqında danışılır. Düyünlərə üfürən qadınların şərindən qaçıram de. Quran belə ofsunların mümkünlüyündən danışır və bunun haram olduğunu deyir. Elə bir səmavi din yoxdur ki, o cadunun mövcudluğunu inkar etsin. Məsələnin fəlsəfi tərəfinə də baxaq. Nəsimi deyirdi ki, haqq mənəm, haqq məndədir, haqq söylərəm. Yəni, Allahın insanın daxilində olduğunu bildirirdi. İnsan təbiətin bir zərrəsidir, deyirdi. O deyirdi ki, mən bu cahana sığmazam, yəni insan beyninə bu cahanı sığışdıra bilir. O deyir ki, insan beyni gələcəyi idarə edəcək, yerin göyün sirrinə vaqif olacaq. Biz bugün cadunun mövcudluğunu sırf informatik baxımdan analiz etsək deyə bilərəm ki, hər hansı bir insana məxsus olan əşya ilə, ona məxsus olan bir zərrə ilə onu məhv etmək mümkündür. Yəni sizin əlinizdəki telefon, tutduğunuz qələm, saçınız, tükünüz vasitəsilə sizə yaxşı və ya pis təsir edən şeylər etmək olar. Bu mümkündür. Mən cadının varlığına inanıram və bununla məşğulam, insanlardan həmin təsirləri təmizləyirəm. Ekstrasens qeyd edib ki, sözü gedən kukla cadulu və kifayət qədər təhlükəlidir. Həmin cadulu kuklalar daha qorxuludur. Cadıların içərisində ən qorxulusu qəbirlərə olunan şəkillərə və kuklalara olunanlardır. Çünki onlar dini mövhumda desək, şər qüvvələri həmin kuklaya yerləşdirirlər. Bu daha faciəvidir. Məsələn, kukla Robert. Mistik kukla Robert 1906-cı ildə Floridada Thomas Otto'nun ailəsində doğulub. Kukla ailənin Afrikalı qulluqçusundan sahiblərinin oğluna hədiyə kimi təqdim edilir. İlk baxışda burada qeyri-adi heç nəyin olmadığı düşünürlər. Hədiyə sadəcə bir qulluqçunun təşəkkürü kimi başa düşülür. Ancaq belə olmayıb. Həmin ailə xadiməni o qədər incidir ki, o öz əli ilə cadı edib şər qüvvələri çağırır və kuklanı ailənin övladına verir. O kukla həmin uşaqdan sonra kimdə olubsa, sağ-salamat qalan adam olmayıb, hamısı ölüb. Həmin kukla bugün Avropada muzeydədir. Bakıda qapıya qoyulan kuklaya da baxsaq görərik ki, həmin kuklanın qollarını qırıb yerinə qələm qoyublar, saçlarını düyünləyiblər. Bu birbaşa insanı iflic edir. Beyninin idarəsini əlindən alır. Bu cadu sırf xəstəliyə, ölümə görə olunan bir şeydir. Əgər onu edən adam elmi adamdırsa, gizli elmlərdən azacıq da olsa, xəbəri varsa cadu qorxuludur. Biri var kimsə özünə bağlamaq, yaxud kimisə ruzisini bağlamaq filan kimi cadular. Biri də var məhz bu cür kuklaya edilmiş cadular, hansı ki bu edilən şəxsin qəzaya düşməsinə, qolunu qıçını itirməyinə hesablanıb. Belə cadular var. Heç kəs bunu inkar edə bilməz. Kvant nəzəriyyəsi də bunu təsdiqləyir. Rzayev bu kimi hallar qarşısında insanların nə etməli olduğunu da açıqlayıb. Bu qorxulu bir şeydir. Mən desəm ki, getsinlər məscidlərə, din adamlarının yanına yalan olacaq. Desəm ekstrasens yanına getsinlər, onda da reklam etmiş olacam və hər zaman da deyirəm ki, Azərbaycanda elə bir görücü, elmli adam tanımıram. Rəhmətlik Etibar Erkin var idi. O da güllələnərək qətlə yetirildi. Həmişə demişəm ki, o səviyyədə, özüm səviyyədə mütəxəssis tanımıram. Bunu deyəndə də qıcıqlanırlar. Ay balam, tanıyırsınızsa göstərin. Mənim 5 ayrı təhsilim var. Hazırda magistratura oxuyuram və aspiranturaya qalacağam. Xəstəxanada çalışıram, ictimai palatanın üzvüyəm. Azərbaycanda belə bir adam varmı? Mən bu baxımdan deyirəm ki, intellekti, elmi, savadı, təhsili mən səviyyədə olan görücü Azərbaycanda yoxdur. Varsa da bir nəfər çıxsın desin ki, Zirəddin səhv deyirsən. Yum ağzını. İnsanlar bu cür cadı ilə qarşılaşsalar etməli olduqları bir neçə şey var. Birinci növbədə həmin cadının üstünə benzin töküb bismillah deyib, ayətəl kürsü oxuyub yandırmaq lazımdır. İkincisi nəzir, sədəqə vermək, acların qarnını doyurmaq lazımdır. Üçüncü şərt pirə getməkdir. Maşallah Azərbaycan pirlər yurdudur. Dördüncüsü isə inandıqları, sınaqdan keçən bizim kimi insanlara müraciət edərək özlərini təmizlətməkdir. Bəzən dini baxımdan baxaraq deyirlər ki, mən namaz qılıram, mənə cadu keçmir.
Peyğəmbər də namaz qılırdı, amma ona da keçib. Bu barədə ayə də var, nədər hədislərdə. Gərək sən o qədər pak olasan ki, sənə cadı keçməsin. Bizim belimizdə gəzdirdiyimiz kəmər, ayağımızdakı ayaqqabı donuz dərisidir. Bununla gəzib məscidə girməklə sənə cadı keçəcək. Cadının keçməməsi üçün İslami şərtlərin hamısına, ən xırda detalına qədər əməl etməlisən. Bunun biri olmasa, cadı səni tutacaq, çünki açıq qapı qoyursan.